Bugün Bakı Beynəlxalq Mətbuat Mərkəzində 2016-cı il aprel ayında işğalçı Ermənistan rejimi ilə Azərbaycan ordusu arasında baş vermiş qısa müharibəyə həsr olunmuş tədbir keçirildi. Tədbirdə çıxış edən qonaqlar döyüşlər zamanı Azərbaycan və Ermənistan cəmiyyətinin baş vermiş hadisələrə necə reaksiya verməsindən, müharibə vaxtı vətəndaşların hansı əhval-ruhiyyədə olmasından danışdılar. Çıxışçıların ortaq fikirləri belə oldu ki, Azərbaycan cəmiyyəti bu döyüşlərdə birlik nümayiş etdirərək Azərbaycan ordusuna tam dəstək verdi. Ermənistanda isə pərakəndəlik yaşandı. İnsanlarda Ermənistan ordusuna olan inam daha da azaldı. Azərbaycan tərəfinin informasiya baxımından taktiki səhvi eləcə də sonralar təkrarlanmağa başladı. Çünki sonraki bu taktiki səhv yanlışlıq ondan ibarət idi ki, Azərbaycan tərəfi aprel hadisələri ilə bağlı ən azı daimi olaraq mətbuatda, xüsusən televiziyada təhlillərini davam etdirməli idi. Yəni, müəyyən bəlli millət vəkilləri, ekspertlər bunu edirlər. Bu, ümumi kontekstdə olan təhlillərdir. Ancaq bizim təhlillərimiz ondan ibarət idi ki, biz tək aprel hadisələri ilə bağlı yaxşı tərəfləri göstərməyik. Biz aprel hadisələri ilə bağlı bizim itkilərimizi, uğurlarımızı və qazançlarımızın gələcəkdə nələri ola biləcək onu göstərə bilər. Yəni, mən təəssüf ki, Azərbaycan televiziyasına faktik olaraq baxmasam da, yəni, belə bir şeyləri görmür. Bəlkə kimsə daim olaraq yüzləyir. Mən orada çıxış edən çoxlu dostlarım və tanışlarım var, ekspertlər. Onların təhlillərindən qulaqsa millət vəkilləri var, politologlar var. O təhlillər yalnız Azərbaycanın uğurlarını göstərmək üçün təhlillərdir. Ancaq bilirsiniz ki, yəni, əgər sən yaxşı bir nəticəni, aprel hadisələri tək Azərbaycanın daxilində müzakirə olunsaydı, təbii ki, həmin o ekspertlərin Azərbaycan auditoriyası üçün rəyləri kifayət qədər önəmli bir şey. Ancaq aprel hadisələri dəli oldu ki, tək daxilində müzakirə olunan mövzu olmadı. Aprel hadisələri, aprel döyüşləri həm Azərbaycanda, həm Ermənistanda çox ciddi qarşılandı. Mübariz bəy burada qeyd elədi, mən də Ermənistan mətbuatını ciddi şəkildə izləyirəm gündəlik. Və orada bir neçə mən məqaləyə rast gəldim ki, Ermənistanın Dağlıq Qarabağ münaqişəsinin həllinə münasibətini iki dövrə bölürdür o məqalələrdə. Aprel döyüşlərinə qədər olan ki, mövqə, aprel döyüşlərindən sonraki mövqə. Aprel döyüşlərinə qədər Ermənistan cəmiyyətində, ekspertlərində içərisində, siyasilərində, ictimailərində içərisində belə bir hakim fikir mövcud idi ki, Qarabağ məsələsi artıq həll olunubdur və Azərbaycan cəmiyyətini, Azərbaycan dövlətini bu reallıqla barışdırmağı bacarmaq lazımdır. Bunun üçün də xalq diplomatiyasıdır. Son dövrdə bu sülh platformasını ortaya atdılar. Mübariz bəy dedi ki, sülh platforması aprel döyüşlərinin ən əziz balası oldu. Çox təəssüf edirəm, aprel döyüşlərinin balası, övladı əgər sülh platforması oldusa, aprel döyüşlərinə mən çox təəssüflə yanaşıram. Ruslar rus dilində yaxşı çıxır o məsələ, deyirik, qara radila mışa, dağdan sıçan əmələ gəldi. Əgər elə olacaqsa, biz aprel döyüşlərinin ucu qiymətlənirsə, çox yanlış bir mövqə olacaqdır. Biz əksinə gözləyirik ki, aprel döyüşlərindən sonra Azərbaycanda müharibə hərb yolunu tutan təşkilatlara, cəmiyyətlərə, xəttlərə dəstək veriləcək. Onu da görürük ki, o təşkilatların əlini, qolunu qırmağa da çalışırlar. İstəməzdik o yolla geçsin, yəni o sülh platforması deyilən yolla geçsin, istəməzdik. Amma görürsünüz, mübariz bəzi deyil, deməli elə fikirlər var çox təəssüf ki.